Əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlərə Xırdalanda Heydər Əliyev prospektində böyük komplekslərdən biri olan Kristal Abşeron 1 yaşayış kompleksində sizlərə tam təmirli, içi dolu əşyalı, qanuni iki otaqlı mənzil çəkib təqdim edirəm. Təqdimatımızı evimizin qonaq otaq hissəsindən aparam. Gördüyünüz mənzildə bütün əşyalar hamısı qalır. Ümumi sahəsi 62 kvadrat metrdir. 16 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. İstilik sistemləri kombidir. Bütün otaqlarda radiatorlar quraşdırılıb, işlək vəziyyətdədir. Mənzil demək olar ki, yəni mənzildə az yaşayış olunubdur. Hər şey yenidir. Enli evimizin dəhliz hissəmiz var, belə geniş. Çöl giriş qapısıdır. Sağda belə bir şkaf yığılıbdır. Buradan sizə təqdim edirəm evimizin mətbəx hissəsini. Geniş ölçülü evimizin mətbəxi var. Döşəmə hissələri parketdir. Eyvanımıza çıxış var buradan. Kombi, qaz sayğacı, hər şey eyvanda nəzərdə tutulub. Xaladeniklər kimi, paltar yanaq kimi hamısı yenidir. Əşyanızı götürün, gəlib girib yaşaya bilərsiniz. Kirayə qiyməti də 500 manatdır. Qiyməti də çox gözəldir. Burada da yerləşir evimizin yataq otağı. Yataq otağında da gördüyünüz bütün hazır vəziyyətdədir. Qiyməti 91.500 manatdır, sənəd qopcadır. Çıxarış var. Mənzilin çıxarışı var. Sonda sizlərə təqdim edirəm evimizin ümumi hamam otağını. Duş kabinat kimi var. Bütün aksesuarlar hamısı tam təchizatlıdır, işlək vəziyyətdədir. Binada qaz, su, işıq daim fasiləsizdir. Ehtiyat su anbarımız var binanın. Mənzildə bütün kommunallar mövcuddur. Dəyərli izləyicilər, sizlərə çatdırıram ki, yəni bu qiymətə belə təmirdə içi dolu əşyalı evlər redki hallarda satışa çıxır, az hallarda. Əlaqə nömrəm 077 717 91 90. Sizin də satışda əmlakınız varsa, tez satmaq istəyirsinizsə, bizimlə müraciət eləyə bilərsiniz. Sağ olun, salamat qalın.